لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله Özümüzden haberimiz yoktu Allah nadanlık. Bizim nadanlığımıza bağıştın. Allah özünden bileysen biz nadanlık. O da bir yerde gördüm Allah değil. Allah fakat bir iki cümlede Farsi danışırdı. Allah Allah hadis şebi mirazda peygamber eşitirdi. Dik kıyamette peygamber bu şey Allah ahırda diyecek çekunem bayeş muştaç. Bu o torpağ ne iddialar eleyip de alemde. Çekunem bayeş muştaç. Ne eleyim bir oz torpağını? Bundan cengel çıkmak bu nedir? Ben buradan cengel çıkam. Cozun ki ura bey amur zen. Hayal eylemedi. Hayal eylemedin Allah'ın muhabbetinden. Yanmadın. Ot tutmadı kalbin. Ahyarı kalbinden çıkarda bilmedin. Başıya toprak səbbeysen Allah'ın məzərində. Zi eşq ruyu tu mən rubi qiblə avırdəm. Və gərnəz mən zənəmauzu zəməscid bizarəm. Məra qərəz az nəmaz ambu və çipinhani hədis fəraq tu با تو در میان بگذارم نماز بود که خورایم خلوتنده دیم فراقونده یاندم الله هیچونده یاندم سن من یاپراچاقسن از درگاه بو چی نماز olmadı قلب elimden گتدی من چی رکت نماز قلانمدم ömrümde اولدن ایلر فرصتی elden verme و جرنه بجرن این چه نمازیست که من با تو نشسته روی به محراب و دل به بازارم بو نه نمازد محراب دو دایانیم سنن دانشمقه اما ارهیم بازارده جزیش ارهیمی دارم ده جزیش کاش بازار اولید ارهیم خیالات نفسانم دارسیجم نماز کن به صفت فرشته ماند و من هنوز در صفت دیو و دد گرفتارم نماز قلان گره ملک اولا چون تسبیح تحمید تحلیل ملکی نشیده نماز کن به صفت فرشته ماند و من هنوز در صفت دیو و دد گرفتارم منم ایچرمده بی گردی آتوب منم ایچرمده بشرن ایچرند و بد اخلاقسنن بی ایتیاتوب یه ایچرسنده هوری بید عجبا انسان ایچرس جلوب نزیز هنوز من در صفت دیو و دد گرفتارم کسی که زامه بر سچ زند نمازی نیست اجر لباسون ایتدهیسن نجیس اولیده اون لباسن نماز کلما اولماز گره ازوه تهارت برسن گره یزوه تهارت برسن لذا حدیث دی لا سلاته الا به تهورین الا به تهور نماز کلانده گره یزوه پاچلیسن لباسون نجس علمیه اونان دست نماز آلاسان غسلون وارد غسله لیسن اما حقیقت ده بیر تهارت اصلی بیر تهارت دلی گره اولیو ده پاچلی با اللهان قابسنه گترسن تا اردا چراغ توحید تجلیه لیه ولی نماز کن به صفت فرشته ماند و من هنوز در صفت دیو و دد گرفتارم کسی که زامه بر سج زند بر اون نمازی نیست نماز من به چه ارزد که سج بغل دارم من چیلوز اخلاقم ننوز ایچرم نبی ایتیات ارتمشم ایت کجاقم آرمشم نماز قلما اولار لا چطما اولار بو
مرداد جره مجاهده ایلیسنا و من جاهد فینا لنهدین نهم سبولنا اللش ساتاسان اللش ساتاسان اللش جامعه تطهیر ایلیسن و قد بحثون دامن اسوار ایلیه بلیمیم تمام فروعات بردا من مطرح ایلیم جره جامعه یعنی تاهر ایلیش olmasın bir xiyabanı ağludu ola, bir bazarı ağludu ola, bir bazarda her gün, her ləhzə qəlbilər tufan şəhvət dəyə qəlbə. Qəlb qalmaz ki. Ondan gedəsən danışqaha, hey qəlbi tufan şəhvətə salarsan. Da bilək sənə qəlb qalar, sən tufan zədəsən, asib zədəsən, evin verana qalıbdır. Əlləş sənə bir ev düşsün. Əlləş şübəyə dur gən əyə bir əli uzadım amzamana. Allahümme inni ucəddedu ləhu fi səbiyyəti yomi haza. Allah gəlmişəm beyət eləməyə. Niyə? Çün ağa bir əli mənim bu sinəmə çəkə verana qalmışam. Mənim sahibim əgər mənə ev düşməsə mən verana qalmışam. Əli? Bəlkə də mücahid eləyəsən. Mücahid, İmam Zaman bir başını çörlər də. Çünə oliyaların əsərində mərhumi Bidabadının halində nəql olunub da. Bunun bir misli də mərhumi Məhəmməd Təqi məclisinin barəsində nəql olunub. Mərhumi Bidabadı nəql edir ki, İsfahanda bir dəfə gedəymiş. Biri də məsələn, Əli keflən keçirən adamlar, əyyaş, bəttalətin ömrlərin keçirən adam, görəsən alimi, məhcidi, mənbəri, hər nəyi məsqəriyə tutuq. Fikirli bir də başa düşməz adam buraya cəmdir, dərhal ki, özü cəalətdə giriftardı ha. Baxa, müşkül budur da, cəhli mürəkkəb. Ondan ağa da sahib nəfəsimmiş, çox böyük ağamış, ürəfalərdəndir. Buna deyil, ağa bir dənə, bu mədisə lütfən zəhməti çəkinik, bir iki dənə cavan da ərd oxucuna uğrara. İstəyirmişə, bəqən mədisə salı, orada ağanın da məsələn, mollanı da təməsqilə tutarlar orada bir. Tartumbul vuralar mollanın qabağında oynayanlar. Ondan ağanı ki, vardı olanda bir dənə xanım başı açıq, əlində tarı tumburi çıxıq qabağına, vura-vura rəqs eləyir ağanın qabağında. Rəqs eləyik. Ağa istəyik qəyidə deyilə, yox ağa, bizə mühmansan, ol verəylər, ağanı salıylar evin içinə. Ol verəylər, rəqs eləyirlər ondan, ağa da başını salıya aşağı, mərhum Bidabadı. O xanım deymiş, ondan xanım vurəymiş o zədən dümbəkin, ondan deymiş, dərku yeni ikinə olan, mara qüzər nə var? Gərdu nəmi pəsəndi, təqiydi qəzarım. İlahi, elə sübdür imamı zamanıma dinlən, dinlən ağa. Dinlən ağa, qəl xərəb eləmişəm mən ara, sənin qafın ara. Ondan elə deymişlər, dər kuyini ki naman, o ritmi xaslən, mara qüzər nə başəd. Gər tu nəmi pəsəndi, əgər sən razı döysən, təğirdi qəzarı, ozanı əvəz elə, mərhumi, mərhum başımı, altdan qozu yuxarı o xanıma dey, təğir dadəm qəzara. Ta dey, təğir dadəm xanım, əlində tümbürüm, atı yerə düşəyə səştiyə. Tamam, o mi əhli məclis çöyrü yağanın qabağında səcdiyə gedirlər. Hamısı deyilər, əstəğfirullah. Rəbbi, Allah Quranda vurur, Tubu iləlləh cəmiyən, əyyuhəl müminun. Ey müminini aləm, hamımız bahəm dün, əstəğfirullah, Rəbbi, hamımız bahəm onun qapısına qaydın, ələn gəlib siz o cəm, yəni birinin ürəyib cəmdə sınsa qalanı dözü ilə apara bilər. Ha, apar mı gecəyi, bu gecə apar. Bu gecə hər kəs bu məclisə gəlib çəkəyin Allah qapısına. Yəbnə ləzəd, ey sahibi aləm, ağa, mola. Ağa, sən bizim sahibimizsən, böyümüzsən. Ağa, sən bizim atamızsan, ağa, biz haqqı.